Salam dəyərli izləyicilərim. Bugün mən sizə ucuz ev istəyənlərə 2 otaqlı, tam təmirli, əşyalı, gözəl bir ev təqdim edəcəm. Evimiz mərkəzi yoldan, əsas yoldan hardasa 50-60 metr məsafədədir. Birinci başlayırıq mətbəxdən. Gördüyünüz kimi ev əşyalı satılır. Bəzi əşyalar götürüləcək, onları da danışsaz, məsələn qiymətini razılaşsaz, o da qalacaq. Deməli, bura mətbəx, bura sanuzel, sanitar qovşaq, ikisi bir arada. Sonra koridor sistemindəndir. Gördüyünüz kimi burada belə böyük bir dənə şkaf yığılıb. Bura yataq otağı. Yataq otağında bax gördüyünüz bu mebellər hamısı qalacaq. Yəni bu keçən il toy olubdu. Bilirəm ki, bunların cehizləri keçən il alınıb. Yaxın adamdır. Ona görə bilirəm dəqiqliyi ilə təzə mebellərdir. Bir dənə bu divan götürüləcək. Bu divan da belə deyək də danışıqdan asılıdır. Ola bilər ki, qala da bilər. Evdə istilik sistemi kombidir. Qazı, suyu, işığı hamısı var. Ev polnu təmirlidir. Bax gördüyünüz kimi bəzi əşyalar, 2-3 dənə əşya götürüləcək. Onu da yenə dediyim kimi danışıb saxlamaq mümkündür. Bax görürsünüz, girəndə bütün evə nə lazımdır, hər bir şey var. Yəni yaşayışlı evdir. Ev yiyəsi xaricə köçür, işindən bağlı. Ona görə evi beləcə satır. Hə, qiymət 55 min manatdır. Qiymətdə endirim olunacaq.